Amerika Birleşmiş Ştatları Rusiyaya Ukraynada nüvə silahının tətbiqinin nəticələri barədə xəbərdarlıq edib. Birleşmiş Ştatlar Prezidentinin Milli Təhlükəsizlik üzrə köməkçisi Jake Sullivan bunu telekanalın müsahibəsində bildirib. Jake Sullivan deyib ki, ABŞ hakimiyyəti çox yüksək səviyyədə Moskvaya bəyan edib ki, Rusiyanın nüvə silahı tətbiq etməsinin fəlakətli nəticələri olacaq və Washington buna qətiyyətlə cavab verəcək. Biz yüksək səviyyədə birbaşa Kremlə bildirmişik ki, bu halda ABŞ və müttəfiqləri qətiyyətlə cavab verəcəklər. Eyni zamanda ABŞ Ukraynanı dəstəkləməyə davam edəcək, deyə Sullivan bildirib. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin sentyabrın 21-də ölkəsində qismən səfərbərlik elan edib. O vətəndaşlarına müraciət zamanı Avropa və Amerika Birləşmiş Ştatlarına nüvə silahı ilə bağlı xəbərdarlıq edib.